15 yaşımda, 20 yaşımda elə bilirdim ki, 40 qocalıqdır. 50'ni geçmişəm. Amma başımda uşaqlıq həvəsi hələ qalıbdı. Elə bil dünəndir, çiynimdə çanta, qorğa yiyə-yiyə dərsə getdiyim. Elə bil dünəndir, o qamış atda nəzil qamçı vurub at sərtdiyim. Elə bil dünənin uşağıyam mən. Bu eşqə, həvəsə bəzən gülürəm. Amma qınamıram özümü bəzən. Axı, nə yatdım ki, nə yuxu görəm. Gənclikdən əlimiz üzülən kimi dünyadan 4 əllə yapışırıq biz. Yaşımız ötdükcə ağaclar kimi dərinə işləyir şələrimiz. Odur bax, həyətdə qopdu vəlvələ. Uşaqlar oynaşır, dırmaşır dama. Mən də onlar ilə verib əl-ələ qaçmaq istəyirəm uşaqlığıma. İstərəm gizlən qaç oynayım yenə. Başıma götürüb çölü, çəməni elə gizlənim ki, düşüb izimə heç tapa bilməsin qocalıq məni. Amma yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə, bayırda tövşiyəndə mən sanıram yoxuşdu, daşdı günahkar. Yolda balalardan dala qalanda neynəsin bu yoxuş, bu daş, bilmirəm. Amma gözəlliyə heyran olanda özümü oğlumla həm yaş bilirəm.